xeyir olsun. Özü təqdiminizə hörmət olsun. Ağayev Abbasqulu məşhur adı. Cəlləbar və Muğan kənd sakini. Aha, Allah yaxşı. Mənim şikayətiniz nədən deyil? Şikayət bir neçə ildir bizə verilmiş pay torpağı. Dövlət haqqına əsasən. 365 nömrəli dövlət haqqından görə bizə pay torpağı. Bizim pay torpağı 2 nəfər zəhd edib. Üçüncü adamda o 22 sot orada qalıb, ona müdaxilə edir. Demək sizə devlət tərəfindən islahat keçirilən vaxtı pay torpağı edir. Bəli, islahatı ilk islahat. Onu sizin yerli məmurlar tərəfindən ayrı-ayrı adamlara satılıb da belə çıxır. Bəli, yerli məmurlar tərəfindən deyəndə daşınmaz əmlakları, nə bilir, o vaxt torpaq şöbəsini olub, Dilavərov, alıcı, ondan sonra əfsər Abdullayev sənəd veriblər. Bizim sənədin üstündə sənəd veriblər. İcra hakiminə gedirsən, deyir, sənin yerin dəyişilib, nə 4500 metrə, 600 metrə kənara vurulub, koordinatları kənara vurulub. Torpaq daşınmaz əmrəki əfsər Abdullayev elə deyir, ondan sonra Yaşar Vəliyev elə deyir. Amma əslində sizin dövlət haqqınız var da. Əslində dövlət haqqımız da var. Sonra bizi saldırı məhkəmələrinin qabağına, məhkəmələrdə məhkəmə bizim haqqımızda gözəl qərar, qərar qəbul elədi. Onunla da belə deyilir, onu da icra eləmirlər. İcra başçısı gəlmişdi bizim kəndə. Neçə dəfə qəbulunda olmuşam, təzə bu namir ki, Zeynalov. O qəbulunda olmuşam neçə dəfələrlə. Axırda bizim kəndə gəlmişdi. Kətdə də dedi ki, belə Əfsər Duraya, Abdullayev, kişi nə deyir? Dedim, hörmətli başçı, mən sizə bir dənə sual verim. Sualıma dəqiq cavab verim, zamatın içində, kənd zamatın içində. Deyin görüm, Əfsər Abdullayevin verdiyi deyil, qüvvəli ya dövlət... Əfsər Abdullayev kimdir? Əfsər Abdullayev kadastrın rəisidir də. Cəlləbad. Cəlləbad rəyəni, 8 saylı. Ədliyyə naziri, Ədliyyə naziri rəyi qüvvəlidir, ekspertin rəyi. Ya əfsər, dedi əfsər Abdullayev. Mən də bunun üstünə qayıtdım, dedim Allah sənlə bilsin. Mənim sənə hiç demir, dondum mən qaldım, çıxdım çölə. O yanında da qalmadım. Heç elə, valla, məmur ki, xalqın demək gününə, onun yaşayışına yaxşı fitva vermədi, yaxşı köməkli eləmədi, nə məmurdur? Dedim, bizim atamız ölüb. Qalmışız, sağır cüzələr kimi ayına birinə getməkdə, hörmətli başçı. Bax, siz kəndin, bu rayonun başçısısınız. Bu kəndin, bu rayonun asaqqalısınız, kəndin asaqqalısınız. Bütün kəndlərin asaqqalı böyük demək, hörmətli bizim gözəl prezidentimiz İlham Əliyev, mən sizdən xahiş edirəm, məni qəbul edin. Ya məni qəbul edin, ya üzr istəyirəm, oğlumu qəbul edin, ailəmizdən bir nəfəri qəbul edin ki, bütün dərdimizi sizə açaq, sirrimizi açaq. Biz axı, ulu öndərimiz o vaxtı Moskvadan Naxçıvana qayıdarkən Allahın dostu qurban kəsmiş. Heydər Əliyevin, ulu öndərimizin Azərbaycana qayıdışı üçün qurban kəsib bizim ailəmiz, bizim evimiz. Bütün vicdanımla, əqidəmlə, namusumla deyirəm, İlham Əliyev, sizə səs vermişəm. Ailəm də sizə səs verib. Axı, biz sizi öz gözəl prezidentimiz bilib və bundan sonra da prezident olmağıza şadıq. Bütün gördüyün işlərdən dəstəkləyirik. Gündə sizi televizdə görürük. Danışıqlarınız var. Heyran oluruq. Danışıqlarınız çox gözəl. Bütün düşmanlarımızla, dostlarımızla, ölkələrlə danışmağımızla dəstəkləyirik. Çox sağ olun. Allah razı olsun. Ancaq məni qəbul edə. Mənim balalarım əldən gedir. Özüm də əldən gedirəm. Özümü bir də intihar edirdim. Yandırırdım icra hakimin qabağında. İcra hakimi çağırdı. Yaşar Vəliyev daşınmaz əmrini istədi. O əfsər Abdullayev çağırdı, 3 günə bu işi həll edin, qoy, kim özün yandırmaz, nə də mənim qəbulumə gəlməsin. Amma azam bezmişik, xaiş eləm, hörmətli prezident, hörmətli vizcə prezident Mehriban xanım bizi qəbul edin. Dərdimizə şərik olun, dərdimizə şərik olun, balalarını qırılır. 9 körpə balam var mənim, 9 dənə, onun biri axırıncısı hazırlı məktəbinə gedir. 8, 7, 8-ci sinifdə, hatta 1-ci sinifə qədər balalarını oxuyur. Bir yerə işləyənim yox. 200 manat pensiyayla mən nə edəcəm? Bunlar necə dolandırır? Öz dövlət haqqı ilə, dövlət bizə verdiyi torpağı əlimizdən alırlar. Mənim uşağıma cinayət işi açırlar. 188-ci maddə ilə. Bu nə deməkdir?
Bu nə deməkdir? Bu dərdimizi kimə deyəcəyik? Hörmətli bizlər, xahiş edirəm sizi qəbul edin. Xahiş edirəm sizdən artan dəfə sizi qəbul edin. İki dəfə o nə deyirsiz? Əmlakın sədri, Kərəm Həsənin müqabilində uşağım olur. Daxili İşlər Nazirliyində olur, Resmi Prokurorluğunda olur. Ondan sonra Ədliyyə Nazirliyinə nesli və qəbul olmuşuq, dərdimizə baxan yoxdur. Dərdimizə baxan yoxdur. Belə bu Cəlləbata qaydaqanı yox. Xahiş edirəm sizdən. Bu Cəlləbada məmurları ancaq yaxşıdır ki, xalqın başını kəsməyə. Özəm mənim ki, fağırın, savadsız bir insanı başını kəsməyə. Bax, mənim yazıq 9 dənə körpə uşağım var bir yerdə. Məktəbə getməyə, geyinməyə paltarları yox. Dərs ləvazimatları yox, ona pul lazımdır. Haradan gəlsin? Kim gəlsin? Oğlan gəlir Bakıda, sürənir 5 gün, 5 gün, 3 gün, alır 1 manat, 2 manat, o da gəlir öz qarnına. Ailəsinə bir kəyən köməliyi yoxdur. Xahiş edirəm, gəlin yaşayışınə də baxın. Bir adam gəlsin, baxsın bir yaşayışınə, balanın deyir. Torbanla dolanı, torbanı dərimizə alırdı. Qırılırıq, bu qədər. Əldən getməyinizi, bizim ölməyimizi istəyirsə, Allah sizdən razı olsun. Qoy ölə gedək, acaq bu məmurlar dincəlsin. Ya bu məmurlara çağır eləyin, ya bizə bir çağır eləyin. Hörmətli prezident, bizi qəbul elə, məni ya mənim oğlumu qəbul elə. Xahiş edirəm səndən, artıq dərəcədə. Sizin pay torpağınızda hal-hazırda yaşayış binası tikiblər. Bəli, bina tikiblər, ev tikiblər. Ondan sonra zavur çəkiblər, setkiyə çəkiblər. Özdə bizi hədəliyirlər, hədəliyirlər. Biz sizin nəfsinizi qırarıq, qoy köküzü kəsərik. Mənim oğlum reketdir, mənim oğlum nə bilim kimdir, nədir? Bir də bu yandakı türəm ki, bir dənə gəlib deyir, mənəm, bizim ki, sən kimsə ki? Mən başa düşmürəm. Xahiş edirəm, hörmətli prezident, bizim dərdimizə çarə, ya da bizi qəbul elə. Qoy dərdimizə açıq sizə danışaq. Salam, ayaq çıxır olsun. Salam. Özü təqdimə gecəyəm olsun. Ağa Ehtaran Abbasqoğlu, Cəlləbadan Muğan kənd sakin. Şikayətiniz nədən idi, nə var idi? Şikayətim ondan ibarətdir ki, deməli mən 2015-ci ildə əlimizdə olan bu dövlət haqqına sizlərin dövlətin verdiyi qanun sənət əsasında. Deməli 8 sayılı Cəlləbadan ərazi dərəsində müraciət eləmişik və dövlətin üstünü ödəmişik çıxarış və plan ölçü sənətini almaq üçün. Çıxarış bizə verilib, plan ölçü sənətindən isə imtina olur. İmtinada da əsas gətirirlər ki, güya sənin dövlət haqqın ləğv olunub, sənə plan ölçünün verilməsi mümkün deyil. Nə uzun mübahisədən sonra biz məcburiyyət qarşısında qalıb məhkəmə müraciət elədik və məhkəmə də konkret olaraq qərarda qeyd elədi ki, deməli, Ağayev Avasqulu, atam Ağayev Avasqulu məşhur olub, onun ailəsinin mülkiyyətində olan, xüsus mülkiyyətində olan pay torpağı sahəsinin plan ölçü sənədinin verilməsi ötəri qoydu 8 aylı ərazi dərəsinin üzərinə. 8 aylı ərazi dərəsində həmin məhkəmə qətnaməsinin əsası hesab edərək 2 ildən artıq bizim ailəmizi məhkəməyə verib, bizə plan ölçü sənətini vermək əvəzində bizi məhkəməyə şikayət elədi apellyasiya məhkəməsinə və 2 ildən artıq apellyasiya məhkəməsində bizi süründürdükdən sonra axırda ekspertin rəyi bizim xeyrimizə olandan sonra verdi, ərizə verdi, apellyasiya şikayətinə xitam verdi, şikayətini geri götürdü. Və bu məhkəmənin qətnaməsi də qanun qüvvəyə mindi. Bugünkü gündə qanun qüvvəyə minmiş qərar əlimizdə olmağına baxmayaraq bizim plan ölçü sənəti dövlət aktına əsasən tərtib olunub bizə verilmiş. Bununla bağlı, deməli mən olmuşam Azərbaycan Respublikası Əmlak Məsələləri Dövlət Komitəsinin sədr müavini Rüstəm Şahbazovun qəbulundə. Rüstəm Şahbazovun qəbulundə olarkən Rüstəm Şahbazov mənə bildirib ki, bu dövlət aktın, mən bu dövlət aktı mənə maraqlandırmır, biz xəritə ilə işləyirik, biz dövlət aktı ilə işləmirik. Yaxşı, necə ola bilir ki, Cəlləbad rayonunun aidiyyatı üzrə məmurlarının, Kadastr və Ünvan Rejestri Xidmətinin 8 sayılı Layihə Tədqiqat İdarəsinin məmurlarının özlərinə məxsus şəkildə, özlərinə sərf edəcək, yəni Cəlləbad rayonunda torpaqla bağlı baş verən bütün qanunsuzluqları örtbasdır eləyən bir xəritəni Rüstəm Şahbazov əsas hesab edirsə, qanun hesab edirsə, bəs bu dövlət haqqında nədir? Bu dövlət haqqında bizə ulu öndərimiz Heydər Əliyevin fərmanı əsasında verilmiş dövlət haqqıdır. Ondan sonra mən olmuşam təkrar bir neçə gün sonra Dövlət Rejestri Xidmətinin deməli rəisi Hikmət Mustafayevin qəbulunda. Hikmət Mustafayevə də bildirmişəm ki, qəbulunda olanda bildirmişəm ki, sizin idarə, 8 salı Cəlləbadın ərazi idarəsi mənim mülkiyyətim üzərində təkrar qanunsuzluğa yol verib, başqa şəxsin mülkiyyət hüququnu tanıyıb. Və Hikmət Mustafayev mənə bildirib ki, əgər vətəndaşın əlində dövlət haqqı varsa, bizim borcumuz dövlət haqqı əsasən çıxarış və plan ölçü verməkdir. Yaxşı, onda vətəndaşın əlində dövlət haqqı var, ona çıxarış və plan ölçü və bizim dövlət haqqı nədir? Bəyəm bu dövlət haqqı sənət deyilmi?
bizə çıxarış verir plan ölçüsündə. Bax, Taylan bəy, bir də xatırladaq da tamaşaçılar. Bəli, bəli. Sənin İslahat dövründə sizin atanızın adı olan. Bəli. 68 sol. Bəli, bəli, 68. 68 sol İslahat komissiyasının həyata keçirdiyi İslahat vaxtında bölünüb sizə pay torbağı kimi istifadə edir. Bəli. Hamısını cəm bir yerdən verir. Bəli, bir yerdən verir. Bəli. Siz oranı əkib becərmisiniz. Bəli. Və niyə görə birdən-birə bu proseslər başladı? Sizin torbağın təzədən böyürlər, yarısın oyana verdilər, yarısın boyana verdilər. Bu nə məsələ idi? Yəni onu izah elə açıq aşkarda, yəni izləyicilərimiz bilsin. Deməli bizim ata tərəfdən 7 nəfər, üzr istəyirəm, 7 nəfər cavanımız bir-birinin ardınca rəhmət edir. Neçəncə də təxminən? Haradasa sizə deyim 2003-dən 2004-2005-ci illərə qədər təxmini deyirəm. Konkret mən tarixi bilmirəm. Yəni bu ərəfələrdə biz bir il, il yarım o torpaqdan istifadə eləyəməliyik də başımız qarışdırıldı. Həmin bu bir il, il yarım istifadə eləməməyizdən su istifadə edib Cəlilabad rayon Muğan kənd bələdiyyəsi, Cəlilabad rayon daşınmaz əmlakı götürüb o torpağı qeyri-qanuni sulardan satıb, alqı satıb edib pay torpağın həyatdan torpaq sahəsi kimi başqa şəxsə satıb. Sizin elə bil ki, oranı bir müddət yas məclislərlə başınız qarışdırıb. Bəli, bəli. Verdilər başqa adam. Bəli, istifadə, bir il yarım istifadə eləmədiyimizdən su istifadə edib, satıblar başqa şəxsə. Neçə sotun satıblar? 28 sotun bir şəxsə verirlər, 18 sotun da bir şəxsə. Aha, yerdə qalan nə qədər qalır? Yerdə 22 sotqa qalır. 1999-cu ildə 20 sotqada bizim istifadəmizdə olmağına baxmayaraq, Cəlilabadov kadastrımızın restri xidmətinin layihə tədqiqat görəsi götürüb xəritə hazırlayıb, özlərinə məxsus şəkildə. O xəritədə də götürüb həmin 22 sotqanı başqa şəxsin, Ağayev Murtuz Mirzağoğlu adına işləyiblər. Faktor olaraq Ağayev Murtuz Mirzağoğlu 366 nömrəli dövlət haqqı ilə pay torpaq sahəsi var, 89 sotqa. Mənim pay torpağımda 22 sotqasında veriblər, qeyd ediblər xəritədə onun adına. Deməli, bütün bildiyimiz qədər də indi hal-hazırda həmən torpaq ərazisində ev tikilir. Bəli. Yəni pay torpağında. Bəli, pay torpağında. Bunu nəyə əsaslandırır? Sizin yerli icra nümayəndəliyi, yerli bələdiyyə və yaxud yerli icra hakimiyyəti. Onunla əsaslandırır ki, güya təkrar islahat keçirib, neçənci ildə keçirib. Köhnə icra başçısının bir dəfə, iki dəfə qəlbində olub, atam olub, mən burada olmamışam. Atama da bildiriblər ki, bəs o vaxtı sizin torpaq satılıb, çalışacaq ki, sizə torpaq ayıraq, verək, yəni ya öz torpağı köməkli edək, sizə verək. Elə həmin hər ərazidən 68 sotqa torpaq verildi bizə. 2009-2010-cu illərdə haradasa. Verildi, 1-2 il istifadə eləməyimizə baxmayaraq, başqa şəxs məhkəməyə müraciət edədi, bildirdi ki, bu torpağın mənim torpağıdır, Ağayev Murtuz. Və həmin torpaqda həqiqətən başqasına məxsus olan torpağı bizə verildi. Məhkəmə qərar çıxartdı, o torpağı bizdən aldı. Elə bir ki, sizi yola vermək məqsədi. Bəli, bizi yola vermək məqsədindən 68 sot torpaq sahəsi düzəltdilər, verdilər. Amma bir neçə ildən sonra həmin torpaqda məhkəmənin qətnaməsinə əsasən, qərarına əsasən alındı, verdim başqa şəxsə. Bugünkü günün mənim dövlət haqqı ilə bu dizgilər daxilində olan torpaq sahəsinin, bu dizgilər daxilində olan torpaq sahəsinin deməli 28 sotu bir şəxs qeyri qanun istifadə edir, bu hissədə 18 sotu da bilir. Ortada 22 sotka var, 99-cu ildə bizim istifadəmizin olmağına baxmayaraq, onu da götürüb Əfsər Abdullayev layihədə qeyd edib başqa şəxsə. Əfsər Abdullayev kimi istifadə? Deməli, Cəlilabad rayon kadastrının var, restri xidmətinin 8 sayılı layihə tədqiqatlarının rəisi. Bəs siz Əfsər Məzəbdə nə dedik ki, bu nə məsələdir, niyə verilmişsiniz? Yəni, bu niyə görə baxdı? Əfsər Abdullayev də qeyd edir, deyilir, niyə demir? Qeyd edir ki, bəs təkrar islahat keçir, təkrar islahat zaman sizin dövlət haqqı ləğv olunur, bazada yoxdur, torpaq sahəsində sizin göbü dövlət haqqı koordinatları bazada mövcuddur, ona görə də sizə plan ölçüsünün verilməsi mümkün deyil. Yəni, belə əsaslı şəkildə sözlər deyib, bizi yola verir. Və bütün bunlarla bağlı, mən Əmlak Məsələləri Dövlət Komitəsinin sədri Kərəm Həsənovun da qəbul olmuşam 2 dəfə. Bir dəfə olmuşam 2017-ci ilin sentyabr 29-da Kərəm Həsənov da taqdirdə göstərişi olub ki, vətəndaşın dövlət haqqına əsasən, əlindəki olan dövlət haqqına əsasən, qonan ölçüsü harcası deyilsin vətəndaşa. Elə bir şey Cəlilabadın yerli? Bəli, Cəlilabadın yerli məmurlarla. Bakıda işte Əmlak Komitəsində işləyən məmurlara bu taqdirdir ki, komissiya təşkil edilsin. Bakıdan getsinlər,
yerində araşdırıb məsələni həll eləsinlər. Nə Bakıdan komissiya gəlmədi, nə heç üçün. Yəni Kərəm Həsənovun 2017-ci il sentyabrın 29-da verdiyi göstəriş tapsın, Cəlilabad rayon aidiyyət üzrə məmurları tərəfindən birisi olur. Və bunun icra olunmaması nəzərə alaraq mən təkrar bir neçə ay sonra Əmlak Məsələləri Dövlət Komitəsinə getdim. Şəxsən cənab sədrlə görüşüm ki, sizin tapşırmanız Cəlilabadda icra olunmadı. Bu momentdə deməli Əmlak Məsələləri Dövlət Komitəsinin yerli qurumlar və iş üzrə şöbə rəisi Yusif Qəmbərovun adamları, müavinləri şəxsi telefonla düşdülər aşağı. Şəxsi telefonda şəxsən Yusif Qəmbərov mənlə danışdı ki, sənin dövlət aktuasiyasını sənə çıxarış verilibsə, dövlət aktuasiyasında plan ölçü veriləcək. Mənim nömrəmi alırsan mənim işçilərimə, gedirsən 8 saylı ərazilərsin Yaşar Vəliyevin yanında mənə zəng edirsən. Və bu məsələ həll olur, çıxı gedir. Mən də inandım, məmurdur. Mən də bir vətəndaş kimi məmura inandım, götürdüm nömrəni, gəldim Cəlilabada. Cəlilabada gələndən sonra Yaşar Vəliyevlə Yusif Qəmbərovun arasında nə söhbət oldu telefonda bilmirəm, həmin günü məsələ alınmadı. Yaşar Vəliyev kimdir ki? Yaşar Vəliyev onda 8 saylı ərazi arasının rəisi vəzifəsində işləyirdi, indi hal-hazırda Cəlilabadın icra hakimiyyətinin mağdur. Başçılıq mağdur? Bəli, Nami Zeynalovun mağdurdur. Bir neçə müddət keçəndən sonra atam zəng elədi ki, Yusif müəllimə ki, telefon vasitəsilə, bəs Yusif müəllim, siz uşağı aldatdınız, öz dediyinizin üstündə durmadınız. Yusif Qəmbərov atama telefonda bildirdi ki, atam bildirdi ki, siz uşağı, siz fikriniz nədir? Bizi məhv eləmək, bizi öldürmək istəyirsinizsə, yaxşı, mən yığım ailəm uşağımı, gəlib əmlak komitəsinin binası qabağında benzin töküb, ot vurum özüm yandım, əgər məqsədiniz olsa. Və atama cavabında Yusif Qəmbərov bildirdi ki, sənin başın xarabdır, get başına dua yazdır, müalicə elədir. Yəni 70 yaşında bir axsaqqala Yusif Qəmbərov telefonda bu cür təkrarlı bir söz edir. 2018-ci il may ayının 12-sində yenidən Kərəm Həsənovun qəbulu olmuşam Cəlilabad rayonunda. Yenə eyni vəziyyətdə təqsir verir ki, komissiya təşkil olunsun, vətəndaşın problemi həll olunsun. Yenə də eyni vəziyyət, heç bir komissiya təşkil olunmadı. Yenə Cəlilabadın öz başlarına məşğul olan məmurları, saxtakarına məşğul olan məmurları gəldilər mühakəmə, yalandan bir akt tərtib elədilər, o axtdan da öz işləri bitmiş hesab elədilər. Yəni deməyim budur ki, akt tərtib elədilər ki, güya, faktiki olaraq o bizə məxsus park torpağında tikilən evi gözləri görə-görə aktı onu qeyd eləmədilər. Sadəcə yazdılar ki, 28 sotkasının biri istifadə edir, 18 sotkasının biri, 22 sotkasında faktiki olaraq mülkiyyətin öz istifadəsindədir. Yəni belə bir akt tərtib elədilər, bununla da işi bitmiş hesab elədilər. Yəni mənim bu günə kimi bu dövlət aktivəsindən plan ölçü mənə verilmir. Məhkəmə qətnaməsi doğru düzgün icra olunmur. Baxmayaraq ki, qətnamədə konkret qeyd olunur ki, dövlət aktivəsindən plan ölçü sənədir. Amma onların verdiyi plan ölçü, bu istəyirəm bunda qeyd edin. Bax, onların tərtib elədiyi plan ölçü ki, torpağımız ikisi bu. Bu torpaq hardan gəlir, bunu hardan tərtib edilir, yəni özləri də bilir. Bu da dövlət haqqındakı torpağın çizgiləri, baş edəmdə bizə məxsus torpaq sahəsidir. Bu da onların verdiyi plan ölçüdəki çizgilərdir. Bu çizgilə bu çizgini uyğunlaşdırsınlar. Yəni mümkün deyil, bu heç torpaq harada yerləşir, haradadır özləri də. Yəni belə çıxışı özlərinə məxsus. Bəli, özlərinə məxsus şəkildə plan ölçü tərtib olunub və məcbur edirlər ki, gedək biz qol çəkib plan ölçünü qəbul edək. Mən, yəni bununla bağlı 4 dəfə də icra başçısının qəbulunda olmuşam, Namiq Zeynalovun. Namiq Zeynalov da Cəlilabad rayonu sıradan bir məmurların dediklərini təsdiq edir. Bizim əlimizdəki dövlət aktının əsassız, qanunsuz hesab edirlər. Sadəcə Əmlak Məsələləri Dövlət Komitəsinin Layihə Tədqiqat İdarəsinin özlərinə məxsus şəkildə, özlərinə sərf edəcək deməli, xəritəni əsas götürürlər. Halbuki xəritədə o xəritə hazırlanıb burada torpaqla bağlı cinayətləri dörd basdıq etmək məqsədində. Ki, yəni, cənab prezidentə həmin cinayətlər, həmin qanunsuzluqlar tam dolu şəkildə çatdırılmasın. Həmin xəritəni əsas götürürlər, bu dövlət aktı, dövlətin bizə verdiyi qanun sənəti qanunsuz hesab edirlər. Və bununla bağlı da mən cənab başçı bildirmişəm ki, siz bu dövlət aktını qanunsuz hesab eləməklə bağlı mən şəxsən cənab prezidentimə
müraciət edəcəm ki, nə səbəbə Cəlilabadın icra başçısı dövlət haqqı qanunsuz hesab edir. Və mənim bu sözümdən sonra atamın yanında mənə icra başçısı bildirib ki, sən mənlə bağlı cənab prezidentdən müraciət edəsən, mənim şərəf ləyaqətimi alçatmış olacaqsan və mən səni məhkəməyə verib tutduracam. Yəni mənim məhkəmə verməyimdən tutdurur. Və mən bir şey... Bəli, bəli. İndi mən özür istəyirəm. Bax, siz bu məsələ ilə bağlı bir neçə il öncə də, bu yaxında da Xəbər Alas saytı vasitəsilə aidiyyəti qurumlara müraciət edir. Bəli. Kərəm Həsənova, cənab prezidentə, yerli icra hakimiyyətinə. Yəni, bu müraciətdən sonra nəsə bir dəyişiklik falan, nəsə sənə sizlərə sinayiyyə təklifsiz oldumu, ki, yəni, nə köməkliyi eləyə bilərlər sizə, nəsə bir yerli məmurlar tərəfindən? Heç bir köməkliyi olmayıb, heç çağıran da olmayıb. Sadəcə, deməli, daşınmaz əmlakın, Cəlilabadın daşınmaz əmlakın 15 salı ərazi dairəsinin mütəxəssisi Nizami Tağıyev mənə zəng edib və bildirib ki, biz deməli sənin pay torpağında ev tikən şəxsi çağırıb cərimə eləmişik 5000 manat, yəni onun dediyinə görə deyirəm, telefonla məndən əlaqə saxlayıb. 5000 manat cərimə eləmişik və sələ qutardı getdi. Yəni 5000 manatı necə cərimə? Yəni siz üçün cərimə? Yox, yox, 5000 manatı yəqin ki dövlətə cərimə edir. Yəni onun, o cərimənin mənə aidiyyəti, heç bir aidiyyəti yoxdur. Faktik olaraq mənim pay torpaq sahəmin bir hissəsindən başqa şəxs həyətlənən torpaq sahəsi kimi istifadə edir. Kənd təsərrüfatı. Amma bu nəzərdə. Bəli, qanunda nəzərdə tutur. Deməli Cəlilabadın aidiyyatsız məmurları bu pay torpaqları ilə bağlı bütün bu qanunsuzluqlara, cinayətlərə göz yumurlar. Mənim üçün 15 salı ərazi qarasının mütəxəssisi Nizami Tağıyev deməli bir akt tərtib edib, güya mən kimisə başqa şəxsin pay torpağına istifadə edirəm qeyri-qanun olaraq. Və həmin aktı əsasən mən üçün cinayət işi açılıb Cəlilabad rayonunda. Amma halbuki, deməli, pay torpaqlarında mən yox, başqa şəxslər ev tikib. Deməli, Ağayev Murtuzun başqasının pay torpağında, 367 nömrə dövlət haqqına başqasına məxsus pay torpağında tikilən evə Nizami Tağıyev göz yumur, faktiki cinayət eləyənlərə cinayət işi açılmır, mənim pay torpağımda ev tikənlərə göz yumur, cinayət eləyənlərə cinayət açılmır, amma mən pay torpağına təyinatı üzrə istifadə elədiyim üçün mən üçün cinayət işi açılır. Mən bunlar, bütün bunlara əlaqədar üzümü tuturam cənab prezidentimə və xahiş edirəm cənab prezidentimdən ki, bizə kömək eləsin. Bizim bu məsələnin, deməli, ciddi şəkildə araşdırılması üçün aidiyyatsız orqanlara ciddi şəkildə göstəriş və tapşırıq versin. Mən dönə-dönə xahiş edirəm bir daha cənab prezidentimdən, hörmətli Mehriban xanımdan, Ədliyyə Naziri Fikrət Məmmədovdan, Azərbaycan Respublikasının Baş Prokuroru Zakir Qaralovdan xahiş edirəm, bizə köməkli eləsin. Bizə köməkli eləsin, burada Cəlilabad rayonunda aidiyyatı üzrə məmurlarının bu öz başınalığına, bu qanunsuzluqlarına son qoysun. Cəlilabad rayonunda faktik olaraq, deməli, cənab prezidentimin göstəriş və tapşırıqları baxmayaraq ki, dönə-dönə məmurları göstərişi tapşırıqları üçün xalqın qayğısına qalsın, xalqa köməkli olsun. Cənab prezidentimizin də bu göstəriş tapşırıqları Cəlilabad rayonunda xalqa köməkli eləmək əvəzinə, millətə, vətəndaşı köməkli eləmək əvəzinə, vətəndaşı elə vəziyyətə salıblar ki, ya intihar eləsin, özün məhv eləsin, ya da ki, baş götürsün bu ölkədən çıxsın, geçsin. Onun üçün də mən cənab prezidentimdən xahiş edirəm, dönə-dönə bizə köməkli eləsin, bu özbaşınalığın qarşısı alınsın, bu hərc-mərcinin qarşısı alınsın. Bu Cəlilabadın məmurları elə bir vəziyyət yaradıb ki, xalqı bu dövlətə qarşı, şəxsən cənab prezidentimizə qarşı, xalqa bu dövlətə, bu prezidentimizə qarşı milləti qaldırırlar. Xahiş edirəm bu özbaşınalıqların qarşısı alınsın. Və cənab prezidentimdən, hörmətli Mehriban xanımdan dönə-dönə xahişim budur ki, Ədliyyə Naziri, Baş Prokuroru bizi qəbul eləsin və bütün sənədlərlə bir yerdə bizə göstəriş, kömək eləsinlər. Göstəriş versin ki, Cəlilabadın da bu özbaşınalığın qarşısı alınsın.